Sabahınız xeyirli olsun. Bəli, hər kəsi İçəri şəhərdən 5-ci Milli Kitab Sərgisindən salamlayıram. 5-ci Milli Kitab Sərgisi artıq ənənə halını alıb və bu dəfə Bakıda, İçəri şəhərdə təşkil olunub. Sərgidə 4 dildə, Azərbaycan, Türk, Rus, İngilis dillərində 70 mindən çox kitab sərgilənir və satışa təqdim olunur. Elə stendlərin birinin yanındayıq və qeyd edim ki, burada gördüyümüz kimi psixoloji kitablar, müxtəlif yazarların, xarici ədəbiyyat, yerli ədəbiyyat nümunələrindən kitablar sərgilənir. Sərgi 27 may tarixində başlayıb və 4 iyun tarixinə qədər davam edəcək. Bununla yanaşı sərgi çərçivəsində müxtəlif musiqili proqramlar, uşaqlar üçün əyləncəli oyunlar, əyləncəli dəqiqələr də təşkil olunacaq. Elə qeyd etdiyim kimi, sərgi 4 iyun tarixinə qədər davam edəcək və qeyd edim ki, 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü olduğu üçün onlar üçün də ayrılmış maraqlı bir stend var. Elə mən istəyərdim o stendə yaxınlaşaq və ətraflı məlumat öyrənək, bu stenddə hansı kitablar var, hansı dillərdədir. Sabahınız xeyirli olsun xanım. Salam. Bu stendinizdə hansı dildə kitablar var və mövzular nədən ibarətdir? Bunun haqqında bizə məlumat verərdiniz? Bəli, Bəhram Bağırzadə bu kitabların müəllifidir. Bizdə Azərbaycan dilində, Rus dilində, İngilis dilində kitablar var. Uşaqlara çox maraqlıdır, gözəl şəkillər var, çox məlumat verir. Yəni, uşaqlar üçün çox keyfiyyətli bir kitablardır. Təşəkkür edirik, çox sağ olun. Bəli, gördüyünüz kimi, istəyərdim elə mən də yaxından göstərim kitabları. Hətta Şuşaya, Şuşanın tarixini əks etdirən uşaqlar üçün rəngarəng kitablar da burada yer almaqdadır. Bəli, kitab sərgisi haqqında mənim çatdıracağım məlumatlar bundan ibarət idi. Elə mən də istəyərdim öz növbəmdə hər kəsə qeyd edim ki, siz də gəlin 4 iyun tarixinə qədər kitab sərgisində olan, satışda təqdim olunan kitablardan yararlanın. Kitab oxumaq, mütaliə etmək hər bir insan üçün vacibdir, önəmlidir. Bəli, mənim çatdıracağım məlumatlar bunlardan ibarət idi. Gününüz uğurlu olsun, yeni səhərlərdə görüşənədək.